Qusar rayon icra hakimiyyətinin başçısı şair Balaşərifoğlu Alxasov bu gün vəzifəsindən azad edilib. Alxasov şair Balaşərifoğlu 1958-ci ildə Qusar rayonunun Çətkün kəndində anadan olub. 1985-ci ildə Azərbaycan İnşaat Mühəndisləri İnstitutunu İnşaat Mühəndisi ixtisası üzrə bitirib. Əmək fəaliyyəti dövründə Azər Elektroterm İstehsalat Birliyində tikinti işləri üzrə müdür müavini, tikinti trestrinin müdürü, bərpaçı AMMC-nin prezidenti, bir sıra tikinti şirkətlərinin rəhbər vəzifəsində çalışıb. İcra hakimiyyətinin başçısı vəzifəsinə 18 dekabr 2007-ci ilin tarixindən çalışır. Ailəlidir, bir oğlu, iki qızı var.